Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli körmələr. İstiqlal gündəlik xəbərlərimiz görüşünlərini qarşılamız. Mən Abdullah Yalğun. Proqramımızda vətənimiz Şərq Türkistan və dünya gün tərtibindəki ən mühim xəbərləri huzurunuza sunumuz. Qınam sizə qıtınlar ekranımızda olsun. Xitay Şərq Türkistan haqqında zor köləmlik yalğan təşviqat hərəkəti başladı. Xitay Şərq Türkistandakı irqi qırğınçılıq cinayətini yuşuruş üçün atılmış 10 min kişi Şinjan toğrusu sözləş namıda Xitay rejimiğə setilğan atılmış tarixçilər, mütəxəssislər və tor məşhurlarını kəng köləmlik yalğan təşviqat hərəkətiga təşkilledi. Tangrıtağ torunun xəbər qılışça Xitay rejimi 16 noyabr Beijing şəhəri Chaoyang rayonuna yerləşən 751 kütüphanasında atılmış 10 min kişi Şinjan toğrusu sözləş namıda yığın təşkilligan bolup, yığında Xitayning mədəniyyət sahasidagi danliq shaxslar, taratqu mas'ullari, Xitoyga yaqin chet eldagi tor mashhurlari qatorliqlardan boshqa, atalmish Shinjonga nishonliq yordam berayotgan kompartiya kadrlari qatorliqlar, Xitoy kommunist rejimining yo'l-yo'riqi bo'yicha yasalma tarix, to'qilma voqealiklarni so'zlash orqali Sharq Turkiston masalasida xalqaro jamiyatni aldashga tashkillangan. Xitoy rejimi xalqaroda islom dini va musulmonlarga qarata intayin ustunlik bilan musulmonlar tarafida turayotganda ko'rinish berib, Xitoyning İslam dünyasının en yakın dostu ihkallikini davran selip, İslam dünyasını kaymıqdırsa, Şarkı Türkistan'da Müslümanlarının barlıq ibadet ve dini faaliyetlerini çekilip, Kur'an-ı Kerim hem de barlıq dini kitaplarını köydürüp, irqi qırğınçılıq siyasetini icra kılmaqda. Şundaqlı Xitay cinayetlerini yuşuruş üçün, Xitay işçi sırtıdaki tor meşhurlarının, taratqo xadimlerinin təşkillengen zor kölemlik saxtı təşviqat koşuğunu arqılıq cinayetlerini pərdazlaşqı urunmaqda. Kanada'da Şərq Türkistan'ın müstəqillik hüququ haqqında mühakimə yığını ötküzüldü. Kanada Şərq Türkistan Federasiyası və Şərq Türkistan Ulusal Mənfəət Mərkəzinin orunlaşdırışı bilən 19 noyabr Kanada'nın Toronto şəhərində Şərq Türkistan'ın müstəqillik hüququ və yer şəri xəvfsizlikidəki zəruriyyəti namlıq ilmi mühakimə yığını açıldı. Yığınğa dünyanın hər qaysı yerlərindən tədqiqatçılar, siyasətçilər və Şərq Türkistan təşkilatlarının vəkilləri iştirak qıldı. Yığında Kanada Şərq Türkistan Federasiyası və Şərq Türkistan Ulusal Mənfəət Mərkəzinin rəisi Ruqiya Turduş xanım, Amerika Floridadan advokat Tony Zelenski, Cornell Universitetidən doktor Magnus Feskesho, Mayfli məsləhətçiliyinin baş bihatərlik məsləhətçisi Jeffrey Simms, Lawyer Institute'un yuqur dərəcəlik xizmətçisi, Kanada'nın çət əldəki fəaliyyətlərini ilgir sürüş mərkəzi və Avropa bihatərlik siyasəti mərkəzinin xadimi Charles Borton, Xalqara Şərq Türkistan Təşkilatlar Birliginin Avropa Təşqi İşlər Məsuli Necat Durğun Əpəndi qatarlıqlar ayrım-ayrım söz qıldı. Söz qılğıçılardan advokat Tony Zelenski, ictimai uçur vasitəsindəki hesabıda yığın haqqında uçur həmbəhərləb, Xitayning növbətdə uyğurlarga qılğanları və qılıvatqanlarının özülə Xitay rejiminin erkin dünyaya qanchalik çoğ xatar ekanligining bishorati ekanligini, erkin dünyaning Xitayning Sharq Turkistonga tajovuz qilishi va ishg'ol qilishiga yo'l qo'ygan xatoliklarning bugun his qilinayotganligini bildirib, biz bugun davomliq sodir qilayotgan xatoliklarni bolalarimiz va navrlarimiz his qiladi. Bugungi Sharq Turkiston amaliyotda Amerika va erkin dünyaning kelgusidagi holati bo'ladi. Amerika hukumatı Xitoydan g'oyat zo'r foyda olayotgan cho'ng shirkatlarning ochko'zligi bilan xatarga ittirilmoqda. Xitoyda cho'ng foydaga erishishni xohlaydigan cho'ng shirkatlarimiz Xitoyning ta'siriga uchramoqda. Buning bilan Xitoy rejimi hukumatimizga mu ta'sir ko'rsatmoqda. Bu manfaatlarni tengponlashtirish uchun harakat bo'lmaydigan erkinlik va demokratiya tarix kitoblaridagi mag'lubiyatning izohati bo'lib qoladi degan. Turkiya tashqi ishlar ministriga Sharq Turkiston haqida taklif berildi. Türkiye İYİ Partisi'nin muavin reisi, Türk dünyası ve çet eldeki Türkler mesulü, İYİ Partisi'nin Adana Parlament azası Dr. Ayyüce Türkeş Taşhanım, 21 noyabr Türkiye Parlamenti'de ötküzülgen Türkiye Taşkışlar Ministerliği Hamkot Komiteti'de kılgan sözü de, Taşkışlar Ministeri Hakan Fidan ve Hemrahlar'a salam bergendiğin kiyen, sözünü Şarkı Türkistan'daki meselelerini tilgi iliş bilen başladı. O aldı bilen Şarkı Türkistan'dan merhum rehberlerini rahmet bilen tilgi aldı. Ve Xitay tarafından bastırılgan Şarkı Türkistan'da kanunsuz kolga ilingan İlham Doktu Qatarlıq barlıq ziyali akademiklerga ve Xitay ceza lagerlerdeki barlıq uyğurlarga salam yollayman de başladı. O sözünün devamı diyene tarihimizden başlanış noktası ve kültürümüzden anı mənbəsi bolgan Şarkı Türkistan o tıpıraqlarda hayat üçün mücadele kılıvatkan xalqımızdan meselesi bolğanı dek dünya Türklerinin mu açıq ama hakiki meselesi dedi.
O sözünü devamlaştırıp, Xitay rejiminin Şərq Türkistan'da növbette icra kılıbatkan barlıq cinayetlerini bir-bir sanap ötdi. Ve bu meselege başta Türkiye başlıq bütün İslam dünyasının ve kişilik hukukunu dava kılıbatkan erkin dünyanın iyi çıkışı gerekliliğini tähkitledi. Doktor Ayyuca Hanım sözünün devamı diyene Taşkışlar Ministeri Hakan Fidan ve komitet azalarına Şərq Türkistan hakkında tövendeki tähkiplerini sundi. Birinci Şərqi Türkistan'dan işencilik uçurlarına eriş üçün Ürümçilik konsulxanı kuruşunu müzakere kılış. İkinci Türkiye'de yaşaydığan Uyghurlar üçün Xitay elçixanısı arqalıq hiç bolmaganda muhim alahidi küllerde bolsumu ailesizlikler bilen körüşüş pürüstü bilen təminləş üçün tirişiş. Üçüncü Xitay rejimidin Şərqi Türkistan'daki ceza lagerlerini tutup durulubatkan Türkiye puhrası bolgan Uyghurlar haqqıda məlumat tələb kılış. Hatta onlarını qaytırıp birişini tələb kılış. O Uyghurlar haqiqi kulaq saladığan ve sözüge itibar bilen karaydığan birdenbir devletinin Türkiye ve Türk halkı ikkallikini tähkitlep, biz bu mesuliyet duyğusu da irikdaşlarımızga kol uzutuşimiz kerek dep karayman dep sözünü ahırlaştırdı. Rawalpindi'deki Uyghurlarga 6 ay mühlet berildi. Birleşken Devletler Teşkilatı hem de Xalqaralıq Kişilik Hukuk Teşkilatlarının karıştırışı ve tənqidiği karamay, Pakistan dairleri kanunluq hücudu yok çetelliklerini 1. Noyabr'dan başlap kolga eriş ve çigradın koglap çıkırış hareketini başlayan idi. Xalqaralıq taratqularının haber kılışça bu perman çıkan dinkin Pakistan'daki kanunsuz sanalgan köçmenler tutkun kılıngan ve her türlü katlıq muamillerge uçurugan. Pakistan'dan mecburi koglanğan neç yüz min Afganistanlıq misafir bolsa, tuyuqsız mecburlanğan bu köç-köçte çigradı kapsılıp kalğan. Çigralarda 1. Noyabr'dan başlap devam kılıvatkan bu misafirlerinin saklık, bihaterlik ve turmuş kirisi kış güllerinin kilişi bilen tihimi iğırlaşmaqtıken. Pakistan hükümetinin 11. ayının 1. gündün başlanğan kanunsuz köçmelerge zarif bir iş hareketi de birkaç uyğurlarımı kolga elinip çigradın koglap çıkırlış tähdidige duç gelgen idi. Şundaqlı Rawalpindi'ye yerleşip kalgan yüzlerce uyğur icarı öylerden kogulmuştak akıbetlerge kalgan idi. Pakistan'daki Ömer Uyghur Vakfı'nın reisi Ömer Efendi'nin 20. Noyabr Erkin Asya Radyosu'na bildirişçe, Birleşken Devletler Teşkilatı Misafirler Komiteti xadimlerinin yakınki bir ay içinde Pakistan dairlerine bu Uyghurlarını Pakistan'dan Xitay yoki Afganistan'a mecburi çıkırıp etişinin xalqaralıq kanunlarına xilof bo'ladiganligi haqida agahlandırışı ve taratqularda qo'zg'algan inkaslar neticesinde bu misafir Uyghurlar Pakistan hükümeti tarafından Afganistan puhrası deb tizimlenip, Pakistan'da yana 6 ay kanunluq duruş ruhsati berilgan. Ömer Uyghur Efendi'nin eytişçe Pakistan hükümeti Uyghurlarga tarqatgan Afganistan puhrası 6 aygıcı kanunluq duruşku ruhsat degenler yazılgan kenişke onlarının Xitayga qaytarılmaslıqının mu kapaleti iken. Pakistan dairleri qoglap çıkarmakçı bolgan kanunsuz köçmenlerinin mutlaq köp kısımı Afganistanlıklar bolup 1 milyon 700 min Afganistanlıq tizimlikke kirgizülgen. Pakistan'a Afganistan arqalıq kilip kalgan bu Uyghurlar özlerinin heçkandaq bağlanışı kalmagan Afganistan mecburi kaytırılıştın yine de endişe kıladığan bulup Ömer Efendi bu Uyghurlarının Uyghur teşkilatları ve halkaralık kişilik hukuk teşkilatlarının Pakistan dairlerinin özlerinin Afganistan'a kaytırılmaslıkı kapaletli kılış veya ki bir hatar üçüncü bir devletki panahlanışı yardım berişini kütüvatkanlıkını bildirdi. İsrailiye bilen Hamas vakitlik uruş tohtuş doğrusu da kilişti. İsrailiye hükümeti Gazze'deki Hamas hareketi bilen esir almaştırış ve tötkünlük uruş tohtuş doğrusu da kilişkenlikini ilan kıldı. Türkiye Avazı Radyosu haberde bildirilişçe, İsrailiye Başministerlik Mahkemesi Akhbarat İşleri İşhanesi yazın bayanat ilan kılıp, İsrailiye İçki Kabinetinin Başminister Benjamin Netanyahu rehberlikide yığın çakırıp, esir almaştırış meselesini müzakere kılıp, kubul kılgallıkını uxturdu. Bayanatta karar ayollar ve ballarını öz içi algan kendigende 50 esirinin 4 gün içinde koyup berilişi ve bu mezgilde uruşunu toxtuşunu mezmun kılıdu degen ibarelerge orun berildi. Bayanat diyene her 10 esir koyup berilse, uruşunun koşumcu bir gün toxtuldığalıqı oturuğu koyuldu. İsrailiyanın bildirişçe, Hamas'ın korallı kısımı Qassam Brigadisinin koluda 239 İsrailiyelik esir var iken.
Palestin İslami Qarşılıq Körüstüş Hərəkəti Hamasımı yazma bayanat elan qılıb, Qatar və Mısır mürəssə qılğan uzun söhbətlər nəticəsində İsrailiyə bilən vaqtlıq uruş toxtuş kilişimi hasıl qılınğanlıqını uxturdu. Bayanatda kilişimge asasən 50 İsrailiyəlik əsrinin ornığa İsrailiyə türmülürdiki 150 Palestinlikinin quyub berildiğanlıqı, hər iki tərəb quyub berildiğan əsrlərinin 19 yaşdın tövən ayallar və balılardın tərkib tapıdığanlıqı əskərtildi. Kilişimge asasən uruş toxtuşunun 4 gün devam kıladığanlıqı, insanperverlik yardım materialleri ve yıkılığı kaçılanan yüzlerce yük maşinesinin Gazze'ye kiradığanlıqı, Gazze'nin pütkül rayonlarına yıkılığı ve yardım materiallarının yetküzüp berildiğanlıqı kayıt kılındı. Bunodun başka bayanatı uruş toxtuş mezgilide Gazze rayonunun cenubidiki hava katnışının bütün gün şimaldı bolsa her günü şu yer vaxtı saat 10'dan 16 gece toxtuldığallıqı işaret kılınğan bolup, İsrailiya armiyasının Gazze tabelikide hiç kimini tutkun kılmaslıq ve hiç kimge hücum kılmaslıq prinsipiğe emel kılıdığallıqı tekitlendi. Bayanatta xalqının Salahiddin yolu arqalıq şimaldın cənubğa qarab hərəkət qilish erkinliginin kapalatki iyi qılındığanlıqı əskertildi. Qatar hükümeti İsrailiya bilen Hamas otturisidiki toqunuşunu vaqtlıq toxtuş kilişiminin qaçan küçke iyi boluduğanlıqının 24 saat içinde ilan qılındığanlıqını uxturdu. Qırğızistanda Uyğur Ösmür altın medalğa erişti. Qırğızistan'ın Cənubi Jalalabad şəhərində ötküzülgən Özbekistan-Qırğızistan dostluq müsabiqəsinin çelişdürüdə Qırğızistanlıq Uyğur Ösmür Ömər Mahmudaxunov altın medalğa erişdi. 19 noyabr Qırğızistan'ın Cənubi Jalalabad şəhərində Qırğızistan Jujitsu çeliş birləşməsi bilan Özbekistan çeliş komandaları arasında dostluq müsabiqəsi ötküzülgən bolub, müsabiqədə Qırğızistan Jujitsu çeliş birləşməsi komandalar boyunca üstünlükni egilligən. Jujitsu komandasının müsabiqəyə düşkən Uyğur Ösmür Ömər Mahmudaxunov çempionluğa erişib altın medal mükafatına erişkən. Hürmetli görmelerimiz, şuna kadar bugünkü haberlerimiz bu yerde ahırlaştı. Ertki programımızda görüşürüz. Aman bu gayetler. Esselamu Aleyküm ve Rahmetullah.